Selam hörmətli kanal izleyicilerim, kanalımıza hoş gelmişsiniz. Kanalımızı izlemeyi ve bize abone olmayı unutmayın. Sabunçu rayonu Zəbrət bir qəsəbəsində 118 nömrəli marşruta yaxın 3 otopark sahəsində 4 otaqlı bir mərtəbəli həyət evi satışa. Evin qiyməti 68 bindir. Real alıcı indirim olunacaqdır. Suyu, qazı, işığı daim edir. Girişdə deməli koridor, sağda mətbəx yerləşir, bir yataq otağıdır normal ölçülərdə, ikinci yataq otağıdır, evin zalıdır, bir yataq otağı da burada yerləşir, sənzəl evin içərisindədir, keyfiyyətli tikilmişdir. Təcili satılır, real alıcı indirim olunacaqdır.